gündə maşın şou yadda qalan məqamlarla tamaşaçılar qarşısına çıxıb. Şairə Nazilə Səfərli səs verməyə çıxan aktrisa Xəyala Quliyevadan verilişin sonuna dək yarım saat vaxt qoyub. Belə ki, özünü hədəf kimi görən Nazilə Xəyaladan az açıqlanmasını tələb edir. Əks halda verilişə yarım saat qalmış Səfərli onun getsinə səs istəyəcəyini bildirib. Mən oyun oynayıram, bu haqqımdır. Düşünürəm ki, bugünkü hədəf mənəm. Xəyalanın getməsini istəmirəm, ona görə də verilişin yarım saat qalmışa kimi dəstəyəm. Amma son yarım saata kimi ad açıqlanmasa, bütün depomu ona qarşı çevirəcəm və getsinə səs istəyəcəm. Nazilə Səfərli, vidalaşa bilərsiniz iştirakçılarla istədiyiniz halda. Mən sadəcə xatırladıram ki, çox güclü bir oyunçunu itirdik bugün.